Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramında bir daha xoş gördük sizləri. Soydaş proqramı ənənəvi olaraq yenə də vətənimizin ayrılmaz güşələri haqqında öz növbəti buraxılışını sizə təqdim edəcək. Bugün biz yenə də Güney Azərbaycandan danışacağıq və çox maraqlı və bəlkə də bizim əksər izləyicilərimizə çox tanış bir sima bugünkü verilişimizə iştirak edir. Hal-hazırda İstanbulda yaşayan, əslən Güney Azərbaycanlı olan yazar Rıza Talibi bugünkü verilişimizin qonağıdır. Rıza bəy, xoş gördük. Xoş gördük. Vətənə xoş gəldiniz. Rıza bəy Bakıdadır və Rıza bəy təbii ki, Bakıdadırsa, dəyərli soydaşımız olaraq soydaş verilişində olması mütləqdir və bugün biz Rıza bəydən son dönəm, yəni son zamanlar İran ətrafında baş verən olaylar, bu olaylara Güney Azərbaycan ziyalıları, İranda yaşayan Türklər, yəni Azərbaycan Türkləri bu məsələ ilə bağlı nə düşünürlər? Güney Azərbaycan Türklərinin və yaxud da İran Türklərinin bu fərqli anlamlarda yozula bilər. Çünki bizim zaten Güney Azərbaycan coğrafiyasında millətimizin 1/3 hissəsi yaşayır və millətimizin 2/3 hissəsi Güney Azərbaycan coğrafiyasından kənarda, hətta Çabahara qədər, Pakistan sərhədinə qədər, Məşəddə, Şirazda, hətta hazır ki, İran İslam Respublikasının paytaxtı Tehran şəhərində əhalinin yarısından çoxu türklər olduğuna görə bütün məsələlərə biz aydınlıq gətirmək istəyəcəyik. Millətimizin baş verə biləcək hər hansı bir olaylarla bağlı strategiyası nədir? Bir ziyalı olaraq siz necə proqnoz edirsiniz vəziyyəti, gələcək İran ətrafında baş verən vəziyyəti və bugün bir Azərbaycan aydını olaraq bu məsələdən çıxış yollarını millətimizin xeyrinə necə dəyərləndirirsiniz? Təbii ki, veriliş boyu biz bu detallarına varacağıq. Öncə bundan başlayaq. Hal-hazırda məntəqədə baş verən olayları, İran ətrafında baş verən olayları necə dəyərləndirirsiniz? Əzim ki, çox qapsamlı bir soru oldu. Mən çalışdırdım ki, bu az zamanda parça-parça, step-step sizin sorunuza yanıt verəm. İlk başda bunu deməliyik ki, biz Güney Azərbaycan dediyimiz zaman qafamızda, beynimizdə nə oluşur? Yəni, Bakıda çıxıb birisindən sonra da Güney Azərbaycan haradır? Təbii ki, ilk ağla gələn Təbrizdir. Təbrizin önəmi, Təbrizin Güney Azərbaycanda və hətta İranda olan önəmini və strateji olaraq Təbrizə necə yanaşması və Təbrizin başqa ölkələrə, başqa metodlara necə yanaşması çox önəmlidir. İllərdir bu tartışılır. İllərdir, yəni demək olar ki, Qacarın çöküşündən sonra, o zamandan ki, biz hakimiyyəti əldən verdik, yəni bir türk olaraq egemənliyi əldən verdik. Mən burada Qacarın yanlışları ya doğruları üzərində mübahisə etmirəm. Hər bir hükumətin yanlışı və doğrusu ola bilər. Hər bir hükumətin öz zamanında, öz sağına görə türkçülüyə bir müsbət baxışı ya mənfi baxışı ola bilər. Onları bəhs etmirik, çünki onların bəhs etməmiz tarixsəl bir boyuta girir və ya oturub aşmamız lazımdır ki, çox zaman apar. Qacardan sonra biz hükumətə əldən verdik, hakimiyyətə əldən verdik, yenilgiyə düşdük. Bunu buradan başlayıram ki, yeni çağ zamanına başlayıram. Yəni, zaten tarixi kökləri var məsələn. Buraya zən gəlmək istəyirəm. Əldən verdik və yenilgiyə düşdük. Hakimiyyəti elə bir insana verdik ki, yəni bizdən olmayan bir insanlara verdik. Təbii ki, Rıza xanın soyuna, kökünə baxdığınız zaman türkdür, amma türklük şuuru yoxdur bu insanda. Və nələrə və hansı əllərə, ingilizlərə nə etdiyi, ingilizlər ona nə vaad etdiyi və o onlara nə verdiyi hamısı tarixdə açıq və ortadadır. Amma Rıza xanın bir yaxşı bir şeyi var idi. Bəlkə bunu çox adam deməz. Bizə deyərlər ki, Rıza xan Persiyanı İran elədi və bu mənə çox sevindiricidir. Əgər bu zamana qədər Persiya qalsaydı, mən sabah bir Pers vətəndaşı olaraq burada sizin yanınızda otura bilirdim. Nə qədər də desəyim Güney Azərbaycan, mənim pasaportumda Pers keçəcəkdir. Amma indi İranlı olaraq keçirəm. Uzun zaman o Persiya ifadəsi hələ Avropada da qalıb. Avropada da qaldı. İranın adını elə ifadə edirlər. Amma Rıza xan bunu gətirdi, bir İran adı qoydu ona. Hər şeyinə rağmen asimilasyon etdiyi, türk dilinə qarşı olduğu insanlar, furuqilər falanla bunları qırağa qoyuram. Amma onun İran etdiyi, onun səhv düşüncəsi ki, İran etdiyim zaman mən bunu parçalaşdırıb və Persiya edəcəm, Pers edəcəyim, ondan biz faydalandıq və əsli keçmişdə olan İran tarixinə dayalı hökumətlərimizin İran adına qurduğu hökumətlər, egemənliyinə qurduğu hökumətləri türk adında biz bunu görməyə çalışırıq. Mən belə başa düşdüm, Rıza bəy, olduqca mübahisəli məsələdir.
Mən belə başa düşdüm sizin deməli, məntiqinizdən ki, İran fars demək deyil. Doğru mu? Təbii ki. İran fars deməkdir. İran sözünün etimologiyasını siz nə ilə bağlayırsınız? Mən əfsanələrə dayanmıram. Yox, Fridunun oğlu İrəcdən, Turəcdən gəldi, bir oğlu İrəc oldu Aryan İranda. Aryan, bunlar Aryan ifadələri zaten çox böyük bir mübahisədir. Bunu məsələn rəhmətlik Nasir Pürbiray da 12 gənc sukutunda yazdı. Bəli. Ya hətta getdiyimiz zaman məsələn Diakonovun Med tarixinə baxdığımız zaman heç bir Arya sözü yoxdur. Ya gedib kətibələr Dariush burada bilmirəm Dara dediyimiz hakimə baxdığımız zaman Arya kəlməsi bir isyancı kəlmədir. Arya kəlməsi Avropa tarix tezinin verdiyi kəlmədir bizə. Aryaya baxdığımız zaman hətta buradakı bugünkü olan farslar da Arya ırkına dair. Siz İran sözü deyərkən İran sözünün etimologiyası deyərkən nəyi nəzərdə tutursunuz? Çünki əgər Persiyan ləğv olubsa, İran yazılıbsa, indiyə qədər bununla bağlı fərqli fikirlər var. Deyirlər ki, İran adını, Persiya adını yerinə gətirməklə Rızaxan digər millətləri də elə Pers bayrağının altında İran adı ilə asimilasiya etməyi düşünürdü. Bayaq siz də işarə elədiniz. Siz tam əks tez qoyursunuz orada, antitez qoyursunuz həmin tezə. Bəs İran əgər fars deyilsə, İran nəyə söykənir? Baxınız, İranın tam hardan gəldiyini, nə anlama gəldiyini mən üzərində tartışmıram. Mən sadəcə Əvistada bildiyim budur ki, Əvistada 12 şəhər ki, işarə olur Əvistada İran adında olan 12 şəhər Əfqanistan bölgəsindədir. Doğru. Amma bu isim hardan gəldiyi önəmlidir. Bu isim bizi tarixdə Türk hükumətlərinin birləşdirici bir egemenliyin isimi olub. Hə, siz Qacarlara, Səfəvilərə, Səlcuqlara dayanırsınız. Qacarlara dayanıram. Səlcuqluların İran dediyi kəlmə. Baxınız, burada mən İran dediyim zaman İranı içində Aryaism, Panfarsism olan İranı qəsd etmirəm. İranı çıplaq bir kəlmə düşünürəm ki, bu varlıq vardır, ad vardır, bunun altını doldurmağı mən çalışıram. Bunun altı bir zaman Türklükdən dolub, bir zaman farslıqla dolubdur. Amma bu hər zaman Türklükdən eşit səviyyədə gedibdir. Biz bunu inkar edənmərik ki, Nadir Şah Əfşar İran adı kullanıb. Bunu inkar edənmərik ki, Səlcuqlu dönəmində İran adı kullanılıb. Bunu inkar edənmərik ki, Məmalik Məhrusi Qazar, Məmalik Məhrusi İran adı kullanılıb. Siz düşünmürsünüzmü İran adını Səlcuqlara, onların fars vəzirləri verə bilər və yaxud da Nadir Şahın ətrafında da kifayət qədər Şuviyyə düşüncəsi həmin dönəmdə də qalmışdı. Bu ola bilməzmi? Bunun tərsi də ola bilər. Məsələn? Bunu da tərsi. Niyə biz bunu, məsələn, hər zaman negativ baxırıq ki, farslar bunu veriblər? Yox, bu sualdır, bu ehkam deyil, fərziyədir. Sual olaraq, mən bildirəm ki, belə bir şey ola bilərmi sizcə? Yox, məncə elə bir şey yoxdur. Yəni, İranın tarixinə baxdığımız zaman, zaten bizə tarix verdiyiz zaman 2500 illik bir tarix veriblər ki, dayanırdı Xaxamənişlərə, Yahudiyyət bir tarixinə. Bu barədə bayaq qeyd etdiyiniz 12 qərində, Avazda qərində sükut əsərində, 12 qərində sükut əsərində zaten Nasir Pürpirar bütün bu düşüncələri darmadağın elədi. Hətta ilamlara belə işarə etmirlər bunlar. Yəni, 2500 il bundan qabaq məntəqədə ilamların böyük bir mədəniyyətinə işarə etmədən nəyə görə məhz Əhəmənilərdən, Xaxamənişilərdən başlayırlar. Bu savaş psixologiyasına arxalanan, savaş psixologiyasına söykənən bir dövlətin təbliğatından başqa bir şey deyil. Buyurun, siz davam edin. Elə biz tarixi köklərini aramaqda məncə haqlıyıq ki, yəni bu məsələdə siz İran sözünün etimologiyasına da bir işarə ediniz. Davam edək. Rızaxan dönəmində İran sözünün ortaya gəlməsi siz dediniz ki, biz bundan nəinki itirdi, hətta qazandıq. Yəni, Persiya adından imtinalanmadı. Biz qazandıq. Rıza xanın, dedim ki, etdiyi siyasətlərə təbii ki, çoxlu nəqdim vardı. Və aşırı dərəcədə nəqdim vardı və bir türk olaraq onu qəbul etmirəm. Çünki milli şuurdan xaric və etdikləri tamamilə ortada burada danışmağa da... Azərbaycan türk millətinə zülm edib. Evet, danışmağa da gərək yoxdur. Azərbaycanın millətinə zülm edibdir, başqa bir əqvamlara da zülm edibdir, onları tartışmağa gərək yoxdur. Amma biz elə bir psixolojiyə yaxalanmışıq ki, Qacar hakimiyyətindən sonra biz egemənliyi əldən verdikdən sonra bir azınlıq, bir əzik psixolojiyasına mübtəla olmuşuq. Biz çoğunluq olaraq azınlıq psixolojisində mübtəla olmuşuq. Hər zaman özümüzü təmsil etdiyimiz zaman, baxırsınız, yuxarıda ruslaşmışıq, aşağıda faslaşmışıq. Biz hər zaman özümüzü kiçik görmüşük. Mən indi, məsələn, Türkiyədə yaşayıram. Və Türkiyədə görürəm ki, bizim gələn insanlarımız hələ o psixolojindən, halbuki sən bir türk ölkəsində yaşasan,
türk dilindən danışırsan, türk dilində Azərbaycandan gələndə də Təbrizdən, Bakıdan gələndə Təbrizdən gələndə, məsələn, simvolik olaraq, yəni Quzeyli, Güneyli Azərbaycandan gələnlərin Türkiyədə yaşadıqlarını qeyd edirsiniz, mən belə başa düşürüm. Bəli, elə, yaşayan insanlar da aynı psixolojini özündən davam etdirir. Biz həmişə bu yeniliyə məruz qalmışıq. Məsələn, baxdığımızda Səttarxan dönəmi bizi çəkiblər, gətiriblər Tehrana, deyərlər, öküzü kəsib quyluğunda mundarlamaqdır. Gətirib dedi, orada bizi yenilir. Dedi, sən Tehrana qədər gələsən, amma Tehranda sənin başın əzər. Yenilmişik, dönmüşük. Pişivəri dönəmində getmişik, hökumət qurmuşuq. Hökumətin sonunda bizi əziblər, yenə də dönmüşük. Heç bir zaman bir nailiyyətə yetişməmişik. Xiyabani hərəkatına da işarə edir. Xiyabani Əmir Ərşadın hərəkatında, Qulul Məmməd Təqiyyə Pisyanın olduğu hərəkatında. Ən son Xəlqi Müsəlman hərəkatı da təxminən eyni taliyyə yaşadı. Xəlqi Müsəlman da təbii ki, o çox tartışmalıdır. Yox, mən deyirəm mübahisəlidir, amma bütün hallarda Təbrizdən mənşə alan bir hərəkat olduğuna görə deyirəm. Buyurun, siz davam edin. Və bunu demək istəyirik ki, əgər bu İrandan çıxdıq, dedik ki, İranın etimolojisi haradan gəlib, mən demirəm ki, İrəcdən gələ bilər, Turəcdən gələ bilər ki, deyirlər ki, Firidun oğlu bir İrəc idi, İran oldu, birisi Turəc idi, Turan oldu, buranın hamısı boş sözdür. Mən bunlara heç dayanmıram. İndi bir ölkəyə bir ad verilibdir bu. Və bu ölkənin adın hər zaman türk padişahları, türk sultanları bunu daşıyıblar. Bunu daşıyıblar və bunun altını təəssüflə şubismlə, panfarsismlə doldurublar. Altını fars ədəbiyyatınla doldurublar. Amma hər zaman mən danışdığım zaman deyirəm ki, məsələn, baxıram ki, tarixdə yazılır ki, Nasirəddin Şah Qacar Sultanı İran. Demək olar ki, Alparslan Sultanı İran. Əmiri Turan və Əmiri İran Məmməd Əli Şah, məsələn. Bunları hamısı, tarixdə bunları inkar edənmərik, silə bilənmərik. Bu, təbii ki, Güney Azərbaycan düşüncəsinə qarşı bir şey deyil. Güney Azərbaycan düşüncəsi də bunun içərisindədir. Mən bunu eleşdirirəm ki, İran məsələsində biz böyük bir coğrafiyanı götürürük. Böyük bir coğrafiyanı götürdüyünüz zaman, sizin dediyiniz zaman, yəni General Mahmud Panahiyan vardı, onun kitabını oxuduğunuz zaman, İranın tək-tək hər yerini dolaşır və hər yerində harada necə türk yaşır, hansı məzhəbdədir yazır. Buna baxdığımız zaman, görürük ki, bu ülkənin hər yerində türk yaşır. Rəhmətli Profesör Zehdabi dedi, İranın hər yerini mən qazdım, türk gördüm. Yəni biz bu tarixi, bu egemənliyi, bu çərçivəni qısaldıb, küçüldüb Cüney Azərbaycan məsələsinə gətirdiyimiz zaman problemlər və paradoks yaşırıq. Baxınız, necə bir paradoks yaşırıq. Bizim yaşayan, məsələn, türkçülər, mən özüm də bir türkçü bilirəm, Türkiyədə kütlərə deyirlər ki, bura separatçıdırlar, bunların başını əzmək lazımdır, İranda deyirlər, biz istiqlalistik. Bu necə bir paradoksdur? İranda deyirlər, yox, biz çoğunluğu, biz istiqlalistik. Sözlü kəsimirəm, davam edəcəksiniz buradan. Türkiyədə baş verən olaylardan, İranda baş verən olayların fərqini mən yalnız İranda Güney Azərbaycanlıların mübarizəsinin sırf sivil əsaslara söykəndiyini deyə bilərəm. Amma formaca eynidir. Yəni, hər ikisi öz istiqlaliyyətinə doğru gedir. Amma bizim soydaşlarımız, İranda yaşayan soydaşlarımız, Güney Azərbaycanda yaşayan soydaşlarımız sivil mübarizələ gedirlər. Amma təbii ki, orada PKK var, orada Quzey İraqda, Suriyada, Türkiyədəki kürdləri təşkilatlandıran, silahlandıran qruplar var. Yəni, bu məsələdə artıq bizim yollarımız təbii ki, ayrılır. Mən fərqi bunda görürəm. Yəni, bizim mübarizəmizin sivil olmasında kürdlərin, yəni müəyyən kürdlərin, yəni silahlı kürdlərin mübarizəsini isə sırf hətta terörə sökənən PKK-nın biz fəaliyyətlərini 80-ci illərdə unutmamışıq, 90-cı illərdə unutmamışıq. Fərq bundadır təbii ki. Təbii ki, fərq bundadır. Mən çiftə standarda qarşıyam. Əgər biz dünyada bir strateji yürütmək istəyirik, çünki fərqli-fərqli mövzular üzərində konuşuruq, biraz atlandıram o tərəf, bu tərəfə bir flashback vuracağım. Çiftək standartdır. Əgər mən dünyada bir strateji yaratmaq istəyirəm, strategim tam bəlli olmalıdır. Bunu qoymalıyam. Mən nə istəyirəm? Bax, mən bugün sizdən onu eşitmək istəyirəm. Biz, məsələn, siz güneyli aydınlar olaraq, siz hazır ki, status Kvo ki, İranda var, hal-hazırda İranda teokratik bir rejimdir, ruhanilər hakimiyyətdədir, adı İslam Respublikasıdır, amma Respublikanın mahiyyəti tamam fərqlidir. Bu durumda bizim soydaşlarımızın durumu heç Rıza Şah dönəmindən, Məmməd Rıza Şah dönəmindən heç də fərqlənmədi. Milli haqlar təmin olunmadı, konstitusiyada təsbit olunsa da riayət olunmadı və sizlər
Güney Azərbaycanla bağlı istər ölkə daxilində, istər ölkə xaricində sizlər ki varsınız, onların hazırki statusu dəyişməkdən ötürü nə kimi önəriləri var, nə kimi planları var, nə kimi strategiyalar var? Bax, bunu sizdən eşitmək istəyirəm. Bunu açıqcası mən sizə deyim, mən burada sizə rahat danışa bilərəm. Güney Azərbaycandan da deyə bilərəm, məhbuslardan da deyə bilərəm, strategilərində də proqramı qapatıb gedərək. Amma fərqli bir şey sizə danışacaq. Buyurun, buyurun. Bizim olduq, indi Güney Azərbaycanda çalışan aydınlar neçə bir hissəyə bölünür? Birisi federalizm istəyir, doğru. Birisi İrandakı olan türklərin egemənliyin, hakimiyyətin istəyir, birisi də Güney Azərbaycan istəyir. İstiqlal istəyir. Yəni, biz sondan başlayırıq, ilkə gəlirik. Yəni, bu son, biz oturmuşuq bir masada, hər şey çözülüb, qərar verməlidir xalq ki, bu coğrafi har olur, coğrafi üzərində danışırıq. Bizim danışdığımız şey türk milli şuurudur. Mən əgər buradakı yaşayan insanları, 45 milyon deyirsiniz ki, bizim türkümüz var. Bunları maarifləşdirsəm, böyük bir potensiyeldir İranın hər yerində. Maarifləşdirsəm, türk şuuru bunlara versəm, ondan sonra nə olursa, nə baş verirsə olsa, bir referandumla, bir xalqın istəyi ilə orada bəlli olacaq. Bu Güney Azərbaycan mı olsun, İran türklüyü olsun, başqa şeylər olsun. Təbii ki, mənim istəyim farklıdır. Mənim istəyim budur ki, əgər qazandığım bu çərçivə içərisində bu topraqlar var, əgər mənim padişahlarım gediblər, Xorasanı da alıblar, Qamburunu da alıblar, qan töküblər, mən bu torpaqları niyə əldən verim? Və əldən verdiyim zaman nə halət olacaq? Siz bir düşünün. İranda bir savaş olub, bizim sonumuz budur. İndi biz bir milli mücadilə aparırıq, kültürəl mücadilə aparırıq. Mən burada oturub qələmlə mücadilə aparım, başqa bir şey yoxdur. O qədər də lobiçilik gücümüz də yoxdur. Yəni, oturub mən Avropada, nə bilim, Yahudi lobisidir, Alman lobisidir, Rusiya lobisidir, bunların stratejisini bilməm lazımdır, İran burada parçalansa mı, qalsa mı bunların yararlanadır, bunlarla oturub o gücə sahib deyiləm, açıq deyirəm. Mən bir akademisyen olaraq yazıb, pozub, çizirəm və fikirlərimi daşıram. Tutalım ki, İran parçalandı. İranın qabağımızda xəbərlər gedir, İran parçalandı. Nə ortamda, nə durumda qalacaq? Təbii ki, Türkiyə ordusu girəcək içəriyə. Sınırını orada qorumaq üçün. Fərziyyədir də girəcəkdir içəriyə. Rusiyanın burada tavrı nə olacaq? Azərbaycanın burada tavrı nə olacaq? Kütlərin bizə saldırması tamamilə bəllidir. Doğru mu? Ərəblər isyana başlayacaq orada. Bəluslar təbii ki, bu zaten verildiyi tezlərdir. Bəluslar orada Pakistana yaxın olduğu üçün orada bir hükümət qurmaq lazımdır. Və biz harada qalırıq? Əlimizdə nə bir ordu var? Ordunun üzərində heç bir şey etməmişik. Millət maarifləşməmiş. Millətimiz Şii məsəbindən dolayı Farslandan çox iç-içə girmiş. Bir-birindən qız alıblar, veriblər. Onun qızı burada, bunun ailəsi buradadır. Çalışanlarımız, yarısı baxa Əsəluyədə, Buşehrdə insanlarımız var. Ailəcə orada çalışırlar, qalıblar. Burada nə olacaq? Bizi böləcəklər. Batı Azərbaycan Kürdistana gedəcək. Böyük Kürdistanın xəritəsi olduğu üçün. Doğru mu? Xorasan zaten türkəmənlər türkəmənlərə getdi. Bəluslar o tərəfdən istəyən. Fərziyə qoyuram. 2005-ci ildə Rıza bəy Çabaharda oldu. Televiziyanın xəttinə getmişdi. Bəlkə bunu sizə danışmışam. Yüzlərlə ailələr Ərdəbildən, Xalxaldan, Təbrizdən orada yaşayırdılar. Yəni bu bizim millətin istər Pəhləvilər dönəmində, istərsə də İslam Respublikası dönəmində iqtisadi çətinliklərlə, məsələn, mən çox güneyli iş adamı ilə görüşdüm ki, dedi, bizə VAM kredit vermirlər. Bizə deyirlər, get iş adasında sərmayə qoy. Bizə get Çabaharda, azad iqtisadi zona idi, orada sərmayə qoy. Kirmanda sərmayə qoy, biz sənə VAM kredit verək. Yəni, istəsək də, istəməsək də, biz məhkum olmuşuq çevrələrdə yaşamağa. Təkcə Güney Azərbaycan coğrafiyası. Mən bu məsələdə sizlə razıyam ki, bizim soydaşlarımız, bayaqları verilişimizin əvvəlində dedim, bir tək Güney Azərbaycan coğrafiyası ilə məhdudlaşmıyorlar. İranın dörd nöqtəsində, mərhum Zeyd abinin sözü ilə desək, hansı nöqtəsinə geçsən orada Azərbaycan türkü var. Bu və ya digər şəkildə. Və başqa türk tayfaları, məsələn, Qombədi Kavusda şəhərin 70% türkmən, 30% Azərbaycan türkü. Yəni, indi də oranın etnik tərkibini dəyişməkdən ötürü zahidandan ora yerli sakinlərdən göndərilir. Buyurun, davam edin. Mənim ki, yarı qaldı. Baxınız, biz Güney Azərbaycan, istənilən Güney Azərbaycan, mən o Güney Azərbaycana saygı duyuram. Deyirəm ki, əgər İranın tamını da almasaq, Əbülfəz Elçibəyin qoyduğu, stratejik koridoru qurduğu Güney Azərbaycana saygı duyuram. Çünki Elçibəy o dönəmdə sadəcə türkçülükdən də stratejik baxmış məsələdə. Yəni, dənizdən dənizə, o bölgə, o havza bizə çox önəmdir. Bir də onun istinad etdiyi sənəd var idi. Qacarlar dönəmində Azərbaycan ustanı var idi, ona istinad edirdi.
üstən var idi. Amma indiki istənən Güney Azərbaycan, çox üz istəyirəm mən bunu deyəm bu kələməni, it payı bir Güney Azərbaycan istənir. Təbriz və Ərdəbil bölünmüş, ondan sonra Quzey Azərbaycana bağlanmış küçük bir Güney Azərbaycan istənir. Dünya devletdə, Urmiyənin taliyi də biraz gəlir. Urmiyənin taliyi zaten kütlərə verilmiş ora. Baxınız, Azərbaycanda nüfusdan arınmaq, yəni nüfusun göç etməsi gerçəkdən digər ustanlara, vilayətlərə görə dəhşət vəziyyətdədir. Azərbaycanda, baxınız, madənin satılması, başdakı olan adamların türk olmaması dəhşət vəziyyətdir. Bunlar hamısı bir projədir gedir. Yəni, bizi orada nüfusdan boşaltmaq istəyirlər. Depodur. Biz bunu inanmalıyıq ki, Güney Azərbaycan İranda bir türk deposudur. Sadəcə indiki dönəmdə başqa dönəmidir. Amma İran türklüyünü götürdüyümüz zaman bu Güney Azərbaycanın inkarı deyil. Bazı insanlar gəlirlər bunu, hatta adını dəyişib türk edirlər ki, əsən mən o məsələyə qarışmıram. Çox başqa bir şeydir. Olumlu bir ad var, Güney Azərbaycan var, ya İran var, var bunları istifadə edir. Amma mən gələcəyə doğru baxıram. Deyirəm ki, bizim bir halətimiz var, ya parçalanmaya doğru gedəcəyik. Bizə özür deyirəm, orada bir dənə Təbriz Ərdəbili verəcəklər bizə. Ətrafımızda Ərmənistan, Kürdistan, rasist bir Persiyan hükuməti olacaqdır başda. Məhsur qalacaq, dünyadan irtibatımız qopacaqdır. Kiçik bir vəziyyət ya da böyük düşünəcək. Əgər mənim gücüm varsa, dedim 45 milyon kitləm var, insanların vardır orada. Milli şuuru yaradaram, bu insanlar təyin edər. Baxınız, netləşdirək, konkretləşdirək. Siz hazır ki, İrandakı, İranın ərazisi hüdudlarında gələcəkdə bir cümhuriyyət qurulmasını mən belə başa düşdüm tərəfdarısı ki, insanı dəyərlərə, beynəlxalq konvensiyalara, beynəlxalq hüquqa dayanaraq layiq, skolyar belə bir dövlət olsun. Həmin dövlətin ana xəttini isə hazır ki və Pəhləvilər dönəmində və hazır ki İslam Respublikası dönəmində ana xəttini təşkil edən farşiyə düşüncəsi deyil, türk düşüncəsi. Təbii ki, orada qurucu unsur türk olacaq. Əsas qurucu. Bu yeni bir fikirdir təbii ki və bir daha təkrar edirəm, bu mübahisəyə, dartışmaya açıq bir fikirdir. Təbii ki, bunun əksiklikləri də var, yanlışlıqları da ola bilər, amma bu fikir atırıb ortaya. Baxınız, niyə? Siyasi konjonktura görə. Yəni, biz dünyada baxırıq ki, dünya parçalanmaya doğru gedir. Dünyanı zaten indi devletler idare etmir, şirketler idare edir. Yararlarının olduğu zaman, baxınız, koskoca İran o içəkdə qalıb. Amma çünki Amerikanın yararına da heç bir savaş yoxdur. Çünki onun üzərinə ticari baxır onu. Ərəblərə silah sata bilir, İsrailin güvəncəsini qoruya bilir. Ona görə İranın bütövlüsünü hələ ki, hələ də onlar istəyirlər. Amma bir zaman olursa ki, parçalanmaya doğru gedərsə və mən bu parçalanmada heç bir fayda almasam, mən niyə bu parçalanmanı dəstəkləyim? Əgər bu təmamiyyət ərzi dediyimiz İranın bütövlüyünün qorunması, bu ki, bizim opozisyonla, fars opozisyonla da bir ixtilafımız vardı, İranın opozisyonu, bizə deyilər separatçısı, tamam, mənim əziz qardaşım, mən İranın bütövlüyünü qoruyuram, zaten bu İran mənimdir. Əslində, onlara cavab üçün yox, dünyada bilirsiniz, bir ərazi bütövlüyü prinsipi var, bir də millətlərə öz müqəddələr təyin etməsi, self-determination. Biz hər zaman onunla bağlı fikirlərimizi irəli sürmüşük ki, Güney Azərbaycan türkləri, ya İran türkləri adını nə qoyuruqsa qoya. Bu özü də bizim üçün böyük bir faciədir. Yəni, Quzeydə də faciədir, Güneydə də faciədir. Sonuncu Güneydə türk olduqlarını hər kəs bilir. Quzeydə biz nəhayət 1992-ci ildə türk adını gətirdik. Yəni, bununla bağlı qanun qəbul olundu və 95-ci ildə bir daha yenə də 5-ci kolon hücuma keçdi. Yenə də Kremlindən idarə olunan düşüncə hücuma keçdi və yenidən Azərbaycanın sözü gəldi ortalığa. Bugün Azərbaycanda yaşayan etnik qruplar, məsələn, Talış qardaşım, Ləzgi qardaşıma sual verirsən ki, sən milliyyətçi nəsən, dir Ləzgi. Dir Ləzgiyəm, Azərbaycanlıyam. Mənə sual verirlər, mən deyirəm ki, Azərbaycanlıyam, Azərbaycanlıyam. Belə olmur. Təbii ki, türk. Millətin etnik kökü bilinməlidir. Və bir də Azərbaycanlı var, hüquqi kimlik, o vətəndaşlıqdır. Bu ölkədə bu məsələ 95-ci ildən özəlliyini tapmadı və indi artıq Güneydə də yeni paradigma yaranıb, siz dediyiniz kimi. Bu paradigmanın bir yaxşı tərəfi budur ki, türk ifadəsi bunun əsas ana nüsrünü təşkil edir. Yəni, ölkənin dörd tərəfində yaşayanlara artıq demirlər, sən filan kəs, sən Azərbaycanlısan, ona deyirlər, sən türkmənsən, ona demirlər, sən türksən, konkret hamı türkdür. Bunu mən təqdir edirəm. Amma burada bir məsələ var ki, siz deyirsiniz ki, sabah biz İranın ərazi bütövlüyünə qarşı çıxmırıq və fars opozisiyası da
onun da ağzını qapayırıq ki, baxın, biz separatçı deyilik. Biz ölkənin ərazi bütövlüyünə saygı göstəririk. Amma gəlin görək, Fars oppozisiyası sizin İranın siyasi hakimiyyətində Türk düşüncəsinin irəli gəlməsinə razı olacaq mı? Təbii ki, razı olmayacaqdır. Mən deyirəm ki, əgər biz hükumət qurmaq istəyirik, əgər bir ideolojini savunmaq istəyirik, yuxarıdan danışmalıyıq. Mən İranın bütövlüyünə qarşı gəlmirəm, separatçı gəlmirəm. Bu ülkədə qurucu ünsür mənəm, bu hükuməti də mən qurmalıyam. Bu mənim bir haqqım. Ölümə məcbur et, qızdırmaya razı olsun. Təbii ki, bu hükumət. Çünki onların bahanələrin aradan aparırıq. Onlar təbii ki, bizlə müxalifət etməyə, bizi vurmağa, bizi çarpmağa, bizim dəyərlərimizi özümüzdən alıb mənimsəməyə çaba göstərirlər. Amma tamamilə mən bu metodla geçsəm, siyasi bir baxışda deyə bilər. Bu siyasətlə geçsəm, dünya mənə başqa bir şey deyəməz. Sizin dediyiniz kimi self-determination, ərazi bütövlüyünü qururam. İkisində paralel. Qurucu mənəm Türkəm, bir hükumət, Türk hükumətin varisiyəm bunda. Biz tarixdə baxdığımız zaman bütün dəyərlərimizi faslar əlimizdən alıbdır. Onları da asimil edir. Bizim sadəcə kimliyimiz asimil olmuyor. Dəyərlərimiz də asimil olubdur. Deyirəm, Şeyx Məhəmməd Xiyabanısı asimil olub, rəis ili Dilvarısı asimil olub, Məhəmməd Müsəddiqi asimil olub, hamısı asimil olub. Elə asimil ediblər ki, bunlardan daha, türklərdən daha panfarsist İranda yoxdur. Panfarsismi yaradan da bizləri. Ona görə, əgər biz bu güclü düşüncəni yaratmışıq ki, rasisti bir düşünün, ona qarşı türkçü bir düşüncəni də yarada bilərik. Ərani kim idi, Əhməd Kəsrəvi kim idi, bunlar hamısı bizdən. Ona görə, özümüzə dönüş lazımdır. Özümüzə dönmək, bunu özümüzə dönəcək. Nə Farsı, nə Kürdü, nə Ərəbi. Hamı etdiklərə mən saygı qoyuram demokratik ülkədə. Amma bu torpaqların varisçisi mənəm, yenidən onu quracaq. Demokratik bir hükumətdə hər kəs haqqı var yaşayır, amma qurucu unsur Türkiyədə necə Türk unsurdur, burada da Türk unsurdur. Rıza bəy, bu ana qədər siyasi xəttin əsas ana unsuru Güney Azərbaycanın istiqlalı və yaxud da federasiya olub. Sizin bu dediyinizlə yeni bir, bayaqlar dediyim kimi, diskurs yaranır. Yeni bir strateji plan yaranır, yeni bir yol xəritəsi ortaya çıxır. Sizcə daha çətin olmayacaq mı? Təbii ki, daha çətin olacaq. Heç bir şey rahat deyil. Əgər bu düşüncə tariximizi yenidən yazmalıyıq, millətimizi yenidən maarifləşmək. Amma yeni bu İran dediyimiz məsələ Təbriz mərkəzi olacaq. Əgər Türk olacaqsa, Təbriz yenə əski halinə dönməlidir. Təbriz o dəyərini də almalıdır. Başlayan bunu deyil. Mən Quzey Azərbaycanın siyasətində qarışmıram. Saygım da vardır bəlkə insanlara. Türkiyədə qarışmıram. Bunlardan da təbii ki, mənəvi dəstək istəyirəm. Amma dəstək nədir olacaq? Təbriz mərkəzli olacaq. Orası min illərdir ki, Türk egemənliyini yaradıbdır. İndi də yaradıbdır və İran hükumətini də orada yaradacaqdır. Güney Azərbaycanlı mərkəzdir, Təbriz mərkəzi. Dediyimiz gün, Güneş Təbrizdə doğub, Təbrizdə də batacaqdır. İnşallah ki, təbii ki, bizim, hətta siz deyirsiniz, Quzeyin özündə də hər zaman əbədi və əzəli paytaxtımız Təbrizi görmüşük. Çünki bunu tarix bizə deyir. Mən bir maraqlı fikir eşitdim sizdən bayaqları da. Siz qeyd etdiniz ki, əgər İran olmaq istəyirsə, İran müxalifəti bizlə razılaşmalıdır. Mən istəyirdim bunu da bir aydınlaşdıraq, bir neçə dəqiqə. Zatən 3-4 dəqiqəlik verilişimiz qalıb sonuna. Onun fikrimizi yekunlaşdıraq. Baxınız, dediyimiz kimi, İran müxalifətin bahanəsi nədir yəni bizə separatçı dediyi zaman? Budur ki, siz İran bütövlüyünü qəbul etmişsiniz. Biz bunu ortadan qaldırırıq. Biz deyirik ki, İran bütövlüyünü tamam qəbul edirik. Amma quruzu unsur biz olaraq, türk olaraq siz bizlə anlaşmalısınız. Nüfus məndə, ekonomi məndə, doğru mu? Tarixsəl haq məndədir. Ona görə siz bizlə oturub masada anlaşmalısınız. Mən bir masada gedib oturub bir kürt separatçı ilə anlaşamam. Demokrat partiyasından niyə oturub anlaşayım? O mənim illərcə hökumətim altında olubdur. İndi də bəlkə biz ortaya güz qoya bilməmişik. Təbii ki, qoya bilməmişik. Çünki lobiçiliyimiz olmayıb, dünyaya özümüzü tanıtdırmamışıq. Bax, onun üçün nə etməliyik? Bax, onunla da verilişimizi yekunlaşdıraq. Baxınız, bu iş genəldə hüquqçular və insan haqlarına əlaqədar olan insanlarımıza görəv düşür. Bunu Avropadadır, Amerikadadır, doğru düzgün anlatmamız lazım. Biz məsələ bəzi yerlərdə çıxış edirik. Güney Azərbaycan deyil, insanlar hələ bizim nədə, harada olduğumuzu anlamırlar. Hələ biz orada izah edəmirik. Ya bizi Quzey Azərbaycanlı bilirlər, ya da Güney Azərbaycan hardadır, onu anlatamırlar. Çünki hüquqsal olaraq bu məsələyə yanaşmamışıq, doğru anlatmamışıq. Lobiçilərdə, baxınız, dünyadakı bu tacirlər, lobiçilərdə burada kar axtarırlar. Əgər orada bir Güney Azərbaycan qurulursa, mən nə kar edəcəyim, mənafim təmin olacaq, İran qurulursa, mənafim nə təmin olacaq. Bunları
dənə-dənə bunları anlatmalıyıq. Avrasiyacılarıdır, NATO-cularıdır. Təbii ki, bunların egemənliyi altına getməliyikdir. Çaladan gedib quyuya düşmək lazımdır. Düşməsin. Biz bunlarla münazirə edəcək. Hər kəs bizim haqqım, məsələmizin yanında, yanımızda durursa, dəstək verirsə, təbii ki, bizim müvəqqəti dostumuz ola bilər. Siyasətdə daimi dost yoxdur. Dostumuz ola bilər. Qarşısında da duracaqsa... Hər halda maraqlar var. Maraqlar var. Çox təşəkkür edirəm Rıza bəy. Mənim üçün bir yenilik deyil. Yəni, bununla bağlı hətta Dr. Cavad Heyətin düşüncələrini mən tanışıb, Əli Təbrizini oxumuşuq həmin dönəmdə. Amma yenidən bu mövzuyə dönmək, deməli, neçə illərdir Güney Azərbaycan oğlunda mübarizədə o boşluqları biz görmüşük, seyr edirik və üzülərək seyr edirik. Və görülən işlər kifayət olmayıb ki, yeni bir paradigmalar ortaya çıxıb. Və mən düşünürəm ki, sizin kimi aydınlar da bu paradigmanın tərəfdar arası və bu gedəcək. Mənim üçün önəmli olan budur ki, mənim hazırki İran coğrafiyasında yaşayan, 1 milyon 600 min kvadrat kilometrdə yaşayan 40 milyondan artıq cəsarətlə deyirəm, çünki İranın hər qarışına getdim, orada soydaşlarımızı gördüm. Orada yaşayan soydaşlarımız ilk öncə ən minimal haqlarına sahib olsunlar və tarixən İranın siyasi hakimiyyətində olan rollarını geri alsınlar. Əgər bu baş verməyəcəksə, bu məsələnin üzərinə gedən mən də olaram bir soydaş olaraq, soydaşlarımdan ki, əgər biz gerçəkdən bununla bağlı sizlər, Güney Azərbaycanlılar, İranda yaşayan türklər, farslarla, kürdlərlə, ərəblərlə bu məsələdə anlaşa bilməsəniz, təbii ki, o zaman Güney Azərbaycanın istiqlaliyyəti ortaya gələcək. Hə, burada çox önəmli iki meyyar var, bayaq dediyimiz ərazi bütövlüyü və xalqların öz müqəddəratını təyin etmə hüququ. Bu məsələdə bir addım irəli düşmək olar ki, dünya bu məsələyə qarşı çıxmasın, dəstək də verməsə qarşı çıxmasın. Sizə təşəkkür edirəm. Əgər sonda sözünüz varsa eşidək və əziz izləyicilərimizlə bu maraqlı söhbəti. Burada biz təbii ki, bitirmirik, davam edəcək, amma bu bir başlanğız olsun, biz bu mövzuya yenə dönəcək. Sadəcə mən sonda Abbas Mirzadan bir şey deyəcəm. Bəlkə bu türkçülük tarixində ən unudulmaz şəxsiyyətlərimizdən birisidir. Şübhəsiz Abbas Mirzadan da çox sevirik. Bəlidir. Fransız generalın gətirdiyi zaman orada deyirdi ki, o günəş aynı şəkildə sizə də doğur, bizə də doğur. Niyə burada biz bir şey görə bilmirik, siz orada bu qədər işlər görübsünüz? Və həmən Abbas Mirza ilk dəfə, bunlar hamısıdır, ilk dəfə Aleksandr Dumanın kitablarını Təbrizdə türkçəyə çevirir. Türklüyün mərkəzini Təbrizdə qoyur. Və öləndə də o həsrətlə ölür. Biz o yolu davam edəcək. Nadir Şahın da yolunu davam edəcək, Abbas Mirzanın da. Amma bugünkü dünyanın şərtləri ilə. Çox təşəkkür edirəm Rıza bəy, maraqlı söhbət üçün. Təsadüf deyil ki, bu günlər bizim Təbrizdə çox dəyərli ziyalımız, aqsaqqalımız Həsən Dəmirçinin vəfatının bir illiyi idi və keçən günlərdə biz Nağı bəylə, Nağı Mahmud ilə Almaniyada yaşayan soydaşımızla onu andıq. Bu günlər dəyərli yenə də milli fəalımız Əziz Pürvəlinin vəfatının 40 günü idi, onu da saygıyla anırıq və təbii ki, bu sayğıların içərisində biz Çingiz Bəxtavəri, mühəndis Əmanini və aramızdan vaxtsız köçmüş onlarla Kazımı və başqa qardaşlarımı anmaya bilmərəm, şübhəsiz, yəni sizinlə bərabər. Onların ruhu şad olsun. Bizim bu media imkanlarından da istifadə edib Güney Azərbaycanın dərdlərini, İranda yaşayan soydaşlarımızın, yəni Güney Azərbaycan deyərkən mən hətta Məşəddə, Kirmanda yaşayan soydaşlarımızı da Güney Azərbaycan türklərindən gedənlər, Qaşqayların özləri də Təbrizdən, Ərdəbildən köçüblər. Bütün soydaşlarımız nəzərə tuturam. O cümlədən Qombədi Kavusda yaşayan türkmənləridir və digər türk soyuna olan və ən önəmli İranda yaşayan bütün insanlara, haqqı tapdanan bütün insanlara bizim deməli, xitabımızdır. Bizim burada dediklərimiz bir vəfa borcumuzdur. İnşallah ki, güneyimizdə yaşayan soydaşlarımız haqq etdiklərinə çatsınlar. Bax, sizlər haqq etdiyinizə çatın və biz artıq o zaman problemlərimizdən deyir, uğurlarımızdan danışaq. Təşəkkür edirəm Rıza bəy. Əziz izləyicilər, bugünkü proqramımızda biz İstanbulda yaşayan Güney Azərbaycanlı ziyalı Rıza Talibi ilə Güney Azərbaycanın, İran türklərinin, İranda yaşayan soydaşlarımızın gələcək taliyi və bu coğrafiyanın gələcək siyasi politikası haqqında danışdıq. Mənə elə gəlir ki, maraqlı söhbət oldu və bu söhbətimiz elə soydaş çərçivəsində gələcəkdə də davam etdiriləcək. Sağ olun, sağ olun, qalın.